Dostlar, gördüyünüz bu stəkan dəsmalı mənə bir izləyicim gətirib hədiyə. Könül ana gətirib. Təşəkkür edirəm Könül anaya da. Allah qazancınızı bol eləsin. Payınız artıq olsun.
Deyirəm canım. Əbə, bu da mığı yedi. Cheers, my love, bro.
Yəni bu yorğunluqdan sonra bir stəkan çay içək. Deyirlər, simavar çayı yorğunluğu çıxarır. Tamam, sağ vurun. Ne yapalım yani, sen şey yaptın. Su açsana. Bir stol yok ya, her stol. Şeyi tökürsen, reyhana tökürsen rengi yoksa. Kara çay tökürsen rengini. Şurada da tuz var. Bildi mi? Turşulukta onda ne rengi var? Şunun rengi böyle. Sas çörəyindən də yox deyə. Ama biz Hamralı deyirik, dostlar. Nənələrimiz, analarımız o vaxtı, yəni tofka yox idi, qaz peçi, pilates peçi yox idi. Deyim, bizlər həmişə sacda pişirmişik, sas çörəyi demişik, Hamralı demişik. Yəni bizim bu qədimi çörəklərimizdir, çörəyimizdir. O vaxtı analarımız, nənələrimiz rəhmətliklər. İndi biz dəmir qoyduq üstünə, ya qum, ya torpaq töküb sacı qoyuruq. O vaxtı yadıma gəlir rəhmətlik. Amma gətirirdilər, küllüyürdülər. Yəni insanlarda yəqin şuur yox imiş ki, bunu dəmiri qoyaq. Birdən olurdu. O vaxtı da drojla yuğurmurduq, balatanla yuğururdular. Balata da biraz keçən kimi qışqırırdı, çörək tuş dadırdı. Gətirirdilər, kündə düşəndə sacı asırdılar, kündəlikdə sacı asırdılar, birdən kündə düşənə yaxın sac külünü tökürdü yerə. Yazıq analarımız bir də, bu qədər müasirləşməyib. Bir də sacı çöyürürdülər, təzdən ona su tökürdülər, soğudurdular, təzdən bir də içinə anam gil gətirib yadıma gəl, sarı torpaq, duz, duz da qatırdılar ki, möhkəm tutsun. Yəni elə pişirirdi. İndi müasir devirdə biz yəni biz tərəf, bizim bölgələr, ümumiyyətlə. Mən gözüm açıb bu çörəyə görmüşüm. Biz bu çörəyə görmüşük. Biz tərəfdə təndir olmuyub, kürsü olmuyub. Azərbaycanın yəni biz qədimi pişirmişik. Azərbaycanın qədimi çörəyidir. Yəni saf çörəkdir, sağlam çörəkdir. Amma kiflənmir bu çörəklər. Kiflənmir. Köhnəlmir. İçərisi də nə gözəl. Mən burada bir şey qeyd edeyim, mama. Ən çox biz bunu qışda misal pişiririk, yığırıq bir qazana. Qəşəng, gətiririk peçin üstünə bir şeyə qoyanda indi həmişə irəli vaxtı. Peçin soyuqdan sonra yumuşaq, eyni formasını alır. Dəyərli rəzələ, bu nədir? Bu dəqiqə indi çörək indi pişib, biraz yumuşaqdır da. Bu hətta bir 4-5 gün qalsın, hətta bunun üzü kiflənsə belə, yəni belə deyək də, o vaxt kənd yerində mən yadıma gələnəm 4 ləyən pişirirdi də, yəni bir meş oyun, bir meş oyun unlu pişirirdi. 20-30 çörək pişirirdi. Bəzən onun kəndə gedirdim ki, üstü kiflənib, onu nəm dəsmanla silirdi, yəni yüngül bari. Qoyurdu peçin üstünə, elə bu formada yumuşalırdı. Yəni bu çörək belədir. Yəni Azərbaycanın qədimi Hamralı çörəyimiz, Allah bərəkət versin. Deyir, çörək bol olsa, basılmaz vətən. Allah bundan imtihana çəkməsin heç kimi. Amin, amin.